Alkışlayaq bu gözəl qızlarımızı. Əfsanə rəqs qrupu, əfsanəvi də bir rəqs etdiniz. Çox belə deyək də sevdiyim bir melodiya idi. Amantello. Qızımın adı nədir? Ömrə. Nə gözəl adın var. Bir konfet götür. Sənin adın nədir? Gülay. Can, götür Gülayım. Humay. Humay, götür. Aha. Nuray. Nuray, götür əzizim. Aha, sizə vermədim, hə? Nədə adın? Məryəm. Məryəm, götür. Ay, sağ ol. Görsən, belədir. Bizdə konfet verir. Banu. Banu. Ürəyimdir. Ən böyüyünü götürdü. Düz elədir. Sən elə heyvəli gedəcəksən. Ləman. Ləman götür. Sən, qızım? Aylin. Götür Aylin. Nə gözəl xanımlardır? Lamiyə. Lamiyə. Buyur. Nuray. Nuray, sən də götür. Birini də götür. Nə olar ki? Atalar deyir, üçdən deyib. Heybikə heç nə olmaz. Mən qızlarıma təşəkkür edirəm. Əfsanə rəqs qrupu və əfsanə adı bizim gözəl bu rəqs qrupun elə bədi rəhbərinin adı ilə bağlıdır. Əfsanə xanım Zabitova, təşəkkür edirəm sizə. Birinci qızlar güləriz, çox gözəl rəqs etdilər, gözəl texnika ilə və libasları o qədər qəşəngdir ki, həqiqətən də bugün studiyamıza rəq qatdınız. Təşəkkür edirəm qızlarım. Buyurun, buyurun gözəllərim. Allah, bugün artıq, belə deyək də, Novruzun ilk günüdür. Bugün mart ayının 20-si. Maşallah, martı da yavaş-yavaş yola salırıq. Amma Novruz gəlibsə, görün, əhvalımız necədir. Bax, bu gözəl qızlarımızın rəqsi. Bizim, bax, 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 Uğur ansamblinin bu cür tərzi. Xoş gəlmişsiniz. Necəsiniz? Bayramınızı təbrik edirəm. Sizlə Bahar Mətənət xanım. Bədi rəhbər olduğun üçün yaxınlaşdım. Təşəkkür edirəm, minnətdarım. Siz həmişə bizə dəyər vermişsiniz. Can, borcumuzdur. Ne deməkdir? Biz də ekran qarşısında əyləşənə... Mən tutarım, sən narahat olma, de. Bayramı təbrik edirəm. Çox sağ olun, minnətdarım, əzizim. Allah sizi var eləsin. Var olasınız hər biriniz və bugün qonaqlarımız var. İnsanın doğulandan dünyaya gələndə həmişə deyirlər ki, görəsən, mənim övladımın taliyi necə gətirəcək? Yaşaya-yaşaya görürük və həqiqətən də insan gördüklərini, yaşadıqlarını alın yazısı kimi, kimi inanır, kimi inanmır. İndi talib taliyə gələcək. Görək taliyindən razıdır ya yox. Tətə, tətə gəlir, tətə, gəlsin. Ay, Talib, necəsən canım gözəl? Allah gözəl, necə olum oğlar bu cür gözəl gündə? Bayramı mübarək. Bayramınız mübarək. Sən mənim canım, dünəndən bugünə neçə şəkər bura yemirsən? Heç necə. Sən diyet adasan deyəsən, çox arıqlamısan. Ümumiyyətlə yeməmişəm, yox, yaxşı adam. Yaxşıdır, yox, həqiqətən arıqlamısan. Yəni, neçə kilo çəki atmışsansa halaldır sənə? 6 kilo. 6 kilo. İdmanla mı? İdman və diyeta, bu ikisinin hər ikisini birlikdə eləmək lazımdır. Gəl, onda bütün dünya ulduzlarının... İmkan verir. Yox, imkan verən mərəm, nəsə başlıyorsan. Salamlaşaq, bir təbrik edir. Salamlaşaq, bizim mənə əsas diyet adı. Bayramınız mübarək olsun. Şəkər buranın paxlavanı ilə bayramda yəndə ləzzət olur. Əvvələr bayramı gözləyirdi, onda yeyirdi. Onun indi adələşib, hər gün şəkər bura paxlava görürük. Amma ona elə bir dəfə bayramda yəyək ki, ləzzətə gəlir. Amma biri də var evdə, həvəy dəstəni ki, alır xanımlar. O cirəni, o hili ki, döyə, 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 onun o ətri, takıldısı, dıqıldısı, evlərə ki, səs bürüyür. Bax, o da mənim üçün bayram. Xoş gəlmirsən, bir daha bayramı mübarək əzizlərindən və biz söhbətimizi davam etdirəcək. Talib Talib, xoş gəlmişsən əzizim. Xoş gördük.
bahar fəsli yaz ayları gələndə süsənli sümbüllü lalalı dağlar. Nə gözəl, ay, əsil elə bayram əsil bayram. Həqiqətən, ürəyin harda istəyir, əyləş canım gözüm. Seç, yəni seç. Elə burada əyləşim. Əyləş, beləliklə, bura daha bir qonağımı dəvət edirəm. Deyirəm, gözün aydın, ay aydın. Yeni ilin gəlib, Novruzun gəlib. Elə bizə də aydın sani xoş gəlib. Gəlmişsən əzizim. Ona görə dedim ki, gözün aydın, ay aydın, yeni ilim mübarək. Hə, elə düzdür, bizim yeni ilimiz Novruzdur. Təbrik edirəm bu gözəl gün münasibəti ilə bütün Novruz qeyd eləyənləri, xüsusən də öz xalqımızı. Biz çox çətinliklərdən keçmişik, elə bizim xalqımıza yaraşır, bax bu bayram. Qoy bu dəfə üzümüz də gülsün, qəlbimiz də gülsün. Ən yaxşına arzular varsa, hamısını bir-bir xalqımıza arzulayıram. Qoy bayrağımız uca olsun, dövlətimiz var olsun, daha gözəl günlərə bundan amin, sonra. Amin, amin, aydın. Bir ifanı alaq, hələ söhbətimiz alaq. Qabaqdadır. Mənim yarım təkcə özünü düşündü, neynədimsə dolanmaqla olmadı, indisə göz yaşlarında boğduram, gördüm odlara yanmaqla olmadı.
sözü çok işlendi dilinde. Tutarlı bir sübut yoktu elinde. Ben ziyan ettim yolun evvelinde. Bu yol tekçe kazanmakla olmadı. Gören bu eynen hemen insandım, insandım. Onun canı benim kadar yandı mı? O kadar ona göre poz pişamandı mı? Her defa parçalanmakla olmadı. Benim yarım tekçe özünü düşündü. Neynedimse dolanmakla olmadı. İndise gözyaşlarında boğuluram. Gördüm odlara yanmakla olmadı. Benim yarım tekçe özünü düşündü. Neynedimse dolanmakla olmadı. İndise gözyaşlarında boğuluram. Gördüm odlara yanmakla olmadı. Eğer öz yarından ötürü canlıyar, düşman olar belki özün danlıyar. Düşündüm ki belki beni yanlıyar, belkelere inanmakla olmadı. Kara vuranlar yürek bulandırarmış, adam özün ki bele yandırarmış. Sevgi insanı havalandırarmış, yoruldum havalanmakla olmadı. Benim yarım tekçe özünü düşündü. Neynedimse dolanmakla olmadı. İndise gözyaşlarında boğuluram. Gördüm odlara yanmakla olmadı. Benim yarım tekçe özünü düşündüm. Neynedimse dolanmakla olmadı. İndise gözyaşlarında boğuluram. Gördüm odlara yanmakla olmadı. Benim yarım tekçe özünü düşündüm. Neynedimse dolanmakla olmadı. İndise gözyaşlarında boğuluram. Gördüm odlara yanmakla olmadı. Benim yarım tekçe özünü düşündüm. Neynedimse dolanmakla olmadı. İndise gözyaşlarında boğuluram. Gördüm odlara yanmakla olmadı. Bayram akşamında, bu Mart ayının 20'si sabah bayram günü. Ne yaxşı ki bu cür adet enenelerimiz var. Ne yaxşı ki bu adet eneneleri koruyup saxlayabilirik. Bilirsiniz necə? Nesilden nesile ötürmədi. Mən də uşaq vaxtı, nə bilim, torba atırdıq. Ne vaxt papaq deyirdi, papaq atırdıq. Nelərsə edirdi, anamıza kömək edirdi. Güya ki şəkər bura pişiririk. Nelərsə, mani olmaqdan başqa içində deyildi. Amma o işin içindeydi. Onun gözəlliyi, özəlliyi bu idi. Və gözəllik demişkən, bir gözəl qızımız gələcək. Hərdən utanır, hərdən sıxılır. Amma bilirəm ki, Xəzər axşamına gələndə nə sıxıntısı olur, nə utancaqlığı olur. İnsan harda rahatlıq tapa bilər? Əlbəttə ki, Xəzər axşamında Xəyalə Qafarzadə gəlsin. Gəlmisən əzizim, necəsən? Çox sağ olun, xoş günümüzə gələk hər zaman. Aha. Sizləri, dəyərli qonaqlarımızı, bütün tamaşaçılarımızı salamlayıram. Sağ ol, bayramımızı ürəkdən təbrik edirəm. Çox sağ ol. Qoy bu bahar hamıya. Bahardan çox yeni il bu havasındasın. O deyir, qışdakı yeni il bu havası belə. Mən hər zaman Xəzərə gələndə elə gəlirəm. İşıltılı. İşıltılı. Parıltılı. Bəli. Elə də olmalısan. Oxu bizim üçün, oxu əzizim, oxu.
gelmişsin əzizim. Çok sağ ol. Çok hoş oldu mənə, xəyal et. Can. Bu, səhv etmirəmsə, İslam Rızaevin mahnısıdır. Hə? Bəli. Bəli. Talib, ümumiyyətlə, mahnının reallığının itirilməməsi bu çox önəmlidir. Yəni, 10 ildən sonra, 20 ildən sonra, nə bilim, 30-40 yaşı var bəlkə də bu mahnı, 70-ci illərin sonu idi. Yeni nəfəs verilir. Yeni nəfəs verilir. Bəli, bunlar hamısı önəmli məsələlərdir. Bəli, elə musiqilər var ki, o bəlkə də daha gözəl musiqilərdir, amma əsrlər boyu, illər boyu itib gedib o. İtib gedib. Amma onu bəzən mən özüm də axtarışdım, yeni bəzən artıq fikirləşirəm ki, elə mahnıları bəzən rast gəlirəm ki, nəsə elə bir bəxsi gətirməyib da mahnını. Bəzən illərdən sonra elə mahnı olur, gəlir, vaxt gəlir, yerindən populyar olur. Elə bir şeylər də ola bilir. Çətin məsələdir. Bu günləri saxlamaq. Mahnının da bir bəxti var. Bəxti var. Yeni nəfəs demişkən, nəfəs deyən kimi qızımız yadımıza düşdü. Gözəlimiz gəlib, nəfəsimiz gəlib. Adamın nəfəsini kəsir qızın gözəlliyi. Gəlsin. Deyirəm də, nəfəsimiz gəlib. Nəfəs, xoş gəlmişsən. Xoş gördük, salamlayıram hər kəsi. Qonaqlarımızı salamlayıram, musiqiçilərimiz. Səməniyəm də bugün. Bugün səmənisən. Parıldayan səməni. Hə, belə də olur. Niyə? Zəmanə dəyişir. Nədir? Dilxor. Niyə dilxor olmursa? Baba, Aydın o dəqiqə diaqnoz qoydu. Doktor Aydın diaqnoz qoydu. Bizim dilxor səməni. Niyə dilxorsunuz? Yox, əslində dilxor deyilər. Geyimimin rəngini deyir. Dilxor səməni. Yaxşıyam, yox. Yaxşı ol, həmişə yaxşı ol. Bayramın mübarək. Bayramdır, pis olmaq olmaz. Olmaz. Nə qədər də pis olsan da onu sizə, tamaşaçılara yansıtmaq olmaz. Bəli, bəli. Bəli, ona görə də bugün səməni parlaq səmənidir. Ay səməni, saxla məni. İldə cücərdərəm səni. Sən oxu, aynə səməni istədim, deyim, aynə fəs. Oxu, əsəsin. Gəlsin, manımız. Qara xuşam, qanım qara, yox əhvalım, gedim bara, dost tanış olmur ki, dəvə halıma. Thank you.
teşekkür ederim nefes. Ben teşekkür ederim. Gel azizim. Ve bu güzel iki cütlü burada hayale ve aydın sahne varsa geçen bir sizden duet istəyirik. Qalxaq. Qalxaq. Ve oxuyaq. Çok sağ olun. He, nice diyenler. Teşekkür ederim size hayali aydın sahne. Ve çok sağ olun. Bir fasile varsa ne var? Uşaklar ne var? Götür at eli. Buradadır da eli at ye. Fasile varsa elbette ki kitkatımız var. Ve bu dakika kitkatı belediyete erideceğim etanet bunu. Vesselam. İndi bu mikrofonları alırıq və yarışımıza, əzizlərim, başlayırıq. Bu belə, bu belə. Sizə də ikinizə, bir ki, mikrofon, üç mikrofondur. Mən bir-bir əşyalar deyəcəm. Siz, görək kim udacaq da burada. Bax, yazıram, aydın, nəfəs, xəyalə və görək kim neçə xal qazanacaq. Hazırıq. Talıb hazırıq. Mikrofonları yandırırıq. Yandırırıq. Siz dəymirsiniz. Və başlayırıq. Sırğa. Var mahnı. Çünki həmin mahnıda sırğa sözü var. Kömək edə bilərəm. Melodiyanı oxuyacaq. Ha, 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 ha.
Ne? Haberin var mı? Aha. Yağır sevgilim. Yağış yağır sevgilim, sular akır sevgilim. Var mı de haberin? Sonra? Yarpaklar. Sırga takır. Yerkeki sonra. Ay sırga. Doğrudan. Yok yok yok. Yarpaklar gelin kimi, sırga takır sevgilim. Var mı? İndi burada kim galip olur? Metiş ya konaklar. Her siz deyin. Metiş. Buna bir kuş. Bu mahniye bir kuş koyduk. Keçti ikinciye. Talı. Balış. Balış. Görürsünüz. Çetin. Var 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 balış. Ay sen oku oku. Atırsan balışa. Yürüm harda kaldı, kaş karaldı. Gözümü yolda koyu bir sumanın yar neydi? Gözümü yolda koyu bir yobanın yar. Bravo! 1-0 hele ki Talıp ileri dedi. Keçirik. Kapı. Nefes başımın koymayın. Kapıda durum benim ben. Kapıda durum benim ben. Boynunu durum benim ben. Ay kim içim naz kanı, gel kim içim naz kanı. Talıp, 2-0 Talıp İrel dedim, geçirik. Yok pencere değil, telefondu, telefon. Bu intizarlı sözü telefonda demey olmuş. Ettim el berengi, vur zengi zengi zengi. Eyle sen ben dengi, ey bu mehbette ettim el berengi. Kardeş, bravo. Sen biz oyunu vereyim Talıp'a. Yok yok yok, devam ederiz. Yok yok yok, devam ederiz. Telefona da bir kuş, gemi. Gemiyle gelirim hüküm, getti evden. He, getti. Mesela şimdi. Heştar Han'dan gelen gemi, ben dolar, ben dolar. Eserinde yadımdaydı, özüm dedim ki bunda siz tapın. Yani, ve burada Aydın'a bir hal, 3-1 hele ki Talıp İrel'dedi, gemiye de bir kuş koyduk. Bak burada güzel reks grubu oldu, adı Efsaneydi. Özüm məxsusi qatdım, Efsane. Bir efsaneydi, efsaneydi, seninle beraber olmak. Bunu bilmemiş olmazsınız. Şeker bura. Paklava. Şeker bura paklava. Bezey verir konçaya. Bahar nece yaşır Azerbaycan'a. Böyle. Nefes 1. Aydın Sani 2. Talıp 3. Hayale. Çok pis. Bence bunu bilersen. Samavar. Samavar almışam. Selanim yoktu. Bir derde düşmüşem, bilenim yoktu. Gedenim gelirdi, gelenim yoktu. Ay anam bu yarım, niye gelmez oldu? Açtık canaklar, görülmez oldu. Sesini talalığında okudun, ela. Demeli hele ki Talıp 3'tü, 3 çatan yoktu sənə. Ve sonuncu söz, üzüm mü? Yemel üzüm. Üzüm bağı, gözüm düşer salkımına. Dizim düşer yar nazlana. Yüreğime bir eşkinin. Gözü düşer yar nazlana. Yüreğime ilk eşkinin. Gözü düşer. Bravo. Belirlikler. İki, nefes 1, Aydın 2 ve Talıp ele liderliğini de koruyup saklayabildi. Bravo. Hediye nerede? Hediye dur bizim için mahnı oku, dur. Dur bizim için mahnı oku. Yeni mahnı okuyacağım, ilk defa. Sen okumak. Okuyorum da, imkan yeni, yeni mahnı oku. Yeni. Yeni, dedim sen yeni. Dedim belki okumak istemiyorum. Yengi, özellikle yengi. Yengi mahnı, yengi. Yeni. Yeni. Hiç okumamsan hiç. Hiç, hiç. Ekskluziv ölmürəm. Xəzər axşamında həmişə ekskluziv mahnılar. Gəlsin Talıp Taleden ekskluziv. Yok,
Seni gördüm beğendim, çok memnunam çok şadam. Gördüm seni beğendim, çok memnunam çok şadam. Barem yüzde ellidi, gönlüme tesellidi. Barem yüzde ellidi, gönlüme tesellidi. Sen de beni beğendin, gözlerinden bellidi. Sen de beni beğendin, gözlerinden bellidi. Seni beğendim, çok memnunam, çok şadam. Bu ne cilve yerişti, baktım halın değişti. Bu ne cilve yerişti, baktım halın değişti. Gözüm senden çekemem, bilmem nedir ne işti. Gözüm senden çekemem, bilmem nedir ne işti. Abi gelsinler. Teşekkür ederim. Teşekkür et. Düz eve Sumqayıt. Bu klip oldu da. Başka yere gitmirsiniz. Düz. Gelin bak gelip bir evde yoklayacağım akşam sizi. Düz eve. Teşekkür ederim. Niye gülürüz anaydın? Düz değil eve Sumqayıt. Direm düz eve Sumqayıt. Bəli. Tamam çok sağ ol Azizim. Sağ olun. Tamam. Özüm mü yazmışsın sözleri musiqisi? Ha özüm yazmışam. Görək nə göstərir. Görək nə göstərir. Biz göstərir. Eğer orada bak. Bak, bak o bak. Rəqsi bilənlərdir. Onları sübiyyət üçün rəqs edirlərsə, deməli. Ay, sağ ol. Herkes xoş deyəcək. İlk dəfə ifa edirdim. Qəşək də oldu. Qəşək də oynadı, rəqs elədi bizim qızlar. Nəfəs, hər bir xanım, məsələn, bilirəm ki, bizim kimi belə də ora qaç, bura qaç, efir adamlar, mən belə evdə iş görməkdən alım günüm xarab olub. Axı, hələ bir biş-düş deyiliyim. Yəni, evdəkilər həmişə eləyir, biz süfrəyə nəyəsə bəziyirik, qoyuruq, min şükür bu günümüzə. Özün nə vaxtsa doğrudan da şəkər bıraq, kənarı büküb, naqqaş, belə deyətdə vurmuşsan mı? Naqışlamışsan mı? Yox, mən nənəmgildə yaşamışam, yəni uşaqlığım orada keçib. Öyrətməyə çalışırdılar, amma deyirlər, böyüyəndə öyrənəcəksən, yəni indi uşaqsan hələ deymə. O vaxtı bir şeylər var idi ki, biz çörəklər var idi ki, onları düzəldirdik, qoyurduq, pişirirdik, balaca, duzlu çörək. Aha. Deyirdilər ki, qızlar arasında da yeni yetmə yaşlarımızdı. Yuxuda sevgilimi görəcəksən. Hə, yuxuda sevgilimi görəcəksən. Yatırdım, heç nə görmürdüm, deyirdilər ki, bəs... Nə gördün? Deyirdim ki, heç nə görmürəm də. Elə yatıram ki, xəbərim olmur ki, kim idi o? Yəni, belə bir uşaqlıq istəklərimiz var idi ki, onları eləyirdik. Yəni, nənəm qoymurdu heç nə eləyim, sağ olsun. Amma yenə də heç vaxt elə etməmişsən, biş-düş pişirməmişsən. Yox, eləməmişəm. Sonra böyüyəndən sonra da, yəni...
Orağaç buraqaç. Hə, olmur da. Yaradıcı yəni, insan üçün. Bəli, işimizlə, nə bilim, görüləsi işlərimizlə, ev işlərimiz büşdüş olmur. Bişirirəm, amma belə məsələn tez lazım olanda hər hansısa bir yeməyi bişirirəm. Bişirirsən evdə, hə, yeməkləri bişirə bilirəm. Amma o ki qaldı belə şirniyyatlarımız falan, sağ olsun, yəni onun da əziyyətini çəkən xanımlar var ki, onlar o da onların işidir də, yəni ona da qarışmayım mən. Hə, hələ sən necə? Məsələn bir xanım olaraq bəylərdən sual verməyəcəm ki, biş düşün məsələ. Bir də qırtın talıb deyəcək ki, mən elə gözəl xəmir yoğururam. Ya xəmir mənlikdir. Nəyi bacarırsam? Kalapurdan, nə bilim, kavaqdan, belə şeylər də. Məncə o vaxtı, hərçə bir 4-5 il falan olar da, biz işimizlə bağlı Talıbla bir yerdəydik, bir məkandaydıq, klip çəkilişi vaxtı. Talıb onu da gördüm, nəsə xunaya keçib nəsə orada, deyirəm, neyini sən ay Talıb orada, deyir, yemək bişirirəm. Həqiqətən də, yəni bu bacarığı var, yemək bişirir. Ümumiyyətlə, insanın... Sınamışıq onu bu verilişdə biz. Belə deyim, insanın istəyib də eləməyəcəyi bir şey yoxdur. Yoxdur. Məsəl üçün, mən istəyirəm indi gözəl qızımızla, nəfəslə və xəyalə ilə yumurta döyüşləyəcək indi, bax, indi. Aha. Kimsə bunların yoxlayıb bura göndərir. Yox, yox. O da dilxor yumurtadır. Hə, qoymaram mən. Birinciliyimi belə məhv eləməyim mənim. Allah, bax, bu sınıqda öz, bax, əlimdə olan yumurtanı təqdim edirəm sənə. Mənim üçün heç fərqi yoxdur. Ver mənə. Deyir o ölmüşün nəyini öldürmək? Kənd yumurtasıdır yoxsa? Ay qardaş, toyuqlarımız bilmirəm. Kənddən gəlib ya şəhər toyuqlardır, nəsə də. Olanımız budur. Getdik. Mətanət xanım, onu kişilər eləyirdi bizim kənddən. Sən əmcam, Allah, qurban sən. Mənim müdafiəçim. Mənim adıma gəlmək arvatlar orada, kişilər. Biz oyunumuzu verək Aydın'dan Talıba. Aydın, Aydın. Onlar eləsinlər. Amı çatdıyıb, özü. Şərtimiz nədir? Düzəldərəm də mən. Şərtimiz nədir? Qəşək kim? Aa, kim uduzdu? Gözəl bir şeir deyəcək. Şeir. Qoy uduzum dayın da, mən şeir deyəm. Mən də deyəm. Yox, deyirsən. Yox, sən deyirsən. Öz məharətiniz elə bundan ibarətdir. Şeir. 2 kuplet, çox istəmirəm. 2 kuplet. Aha, uduzdun. Dedim də deyir. Uduzdun, hə? Yox, dedim şiirdir, şiirdir. Şiirdir də, bu mikrofonadır də, canım gözüm, bu mikrofonadır. Var, geçəyimlərim var. Geçənk, bilirəm axı. Bayramat nə şiirdir, nə fəsir? Bayramı olmasın, yürəyəm nə keçir? Yox, bayramat olsun, yox, yox. Sən onda hazırlaş, bizim bir sujetimiz var. Gəlin ona baxaq. Şiirə, yox mən. Gəlin baxaq o sujetə, aha. Hər vaxtınız xeyr olsun, əziz tamaşaçılar. Yenə mən Anar, Əli Hədiyəli, suallı gəlmişəm. Şəhərin mərkəzi küçələrin birinə ki, şəhər sakini arasında sorğu keçirim. Sorğumuzun şərtisi belədir. Nəfəs Talıb taleydən bir mahnı ifa et, iydədən gözəl bir ətir qazanın. Hər an eşqə aşqadır, vapürəkdən könüldən, nə ağıl, nə bax... Axşam Fatih nəfəslə oxuyurdu, nə bilim, nəfəs oxuyurdu, yarım-yarım oxuyurdu. Olur ki, yarım-yarım. Hədiyədən boluq, sağ ol. Boluqsa biri verin, mənə mən apar, verin, xayiş. Yo, sağ ol. Ay, Allah, mən bu saatlarda bura gəlməyəcəkdim. Hədiyə verirsiniz. Talıb Talehin bir dənə mahnısı vardı, o çox xoşuma gəlirdi də. Həmişə oxuyurdu Zeynəblə o. Necə söz təbir elə canım mənim, zıçda sənli olan günlərim. Birazca səbir elə canım mənim, qarşıda sənlə gözəl günlərim. Təbrik edirik sizi, minnətdarı, iydədə gözəl bir hədiyə qazandınız. Hamda çox istəyirik, hələlik, sağ olun, sağ olun. Birazca səbr elə canım mənim. İnanın ki, heç birini bilmədim. Nəfətim damanızı. Adını bilmirəm. Adını bilmirəm. Cizli nə? Gözümdən yaş axanda, hər gün ona baxanda, kimi xatırlayırsan. Bir mahnı oxuyun. Rəhmətliyin oğlu, öz adım yadımdan çıxır, nə mahnı? Talıb Taleyin mahnısı. Ah, bu cavanlıq, bu cavanlıq, sanki bir yuxuya daldı, nə itirdi, nə qazandı. Biz sizi təbrik edirik, iydədən gözəl bir ətir qazandınız, buyurun. Bu cavanlıq, bu cavanlıq, sanki bir yuxuya daldı. Bayram evdə qulaq asıram, bugün səndən elə qorxdum ki, bu kameradan qorxan duyum, nədən qorxdum, yadıma sızır. İki də boynuzum var, baxın görün, iki boynuzum var. Maşallah, bez boynuzsuz oğlansa, konfet kimi oğlansa, nə olubdur? O bəxt məndə yoxdur. Yoxdur, yaxşıdır, üstümə ağlamayın, Ayxan. Nəfəs, Talıb Tali, bir gözlüyünə bir nəfəs alaq. Heç də almaz, bəxt. Bəxtimi qara yazdı taliyim.
Talab talihim hansı bilirəm. Onsuz yatmıram bu gecələri, ola xəbəri, ola xəbəri. Onsuz yoxdur dünyamın dəyəri, ola xəbəri, ola xəbəri. Onsuz yatmıram bu gecələri, ola xəbəri, ola xəbəri. Talab talihinə Zeynəbin ikisinin dueti var. Sənlə hər şey başqadır. Siz məsləhətləşin. Yaxınlaşa bilərik. Sənlə hər şey başqadır. Sən hər an eşqə aşqadır. Laf ürəkdən, könüldən. Nə başladı? Təbrik edirik sizi, qardaş. Gözlü sıra hədiyə oxuyam. Bax, qardaş, mən hədiyəni verirəm. Kim götürər, götürər. Bax, bölüşərsiniz. Sənlə hər şey başqadır. Hər an eşqə aşqadır. Laf ürəkdən, könüldən. Nə ağıl, nə başladı. Talib, bax, deyirdin ki, mən... Uddum bayaq ki müsabiqədə. Bu da sənə hədiyə. Orada şeir kimi dedilər də, onsuz yatmıram bu gecələri. Onsuz dünyanın yoxdur dəyəri. Görürsən ki, mahnılarını bilə. Ümumiyyətlə, bir musiqiçi üçün, bir müğənni üçün onun tamaşaçı əzbər bilirsə mahnısını, o insanın uğurudur. Təbrik edirik, həqiqətən. Şeir deyirlər, mən əslində sözləri özüm yazıram, amma ayrıca belə musiqisiz şeir yazmıram. İnsandır, bəlkə musiqisini unudur. Aydın, amma məncə yazır arzı şiirlə, yəni ki. Aydın musiqi də yazır, şiir də yazır. Bizim Azər Lotareya üçün biriniz bir mahnı yazmadınız. İnciyirlər sizdən, küsürlər. Azər Lotareya'ya baxırıq və yenidən qayıdırıq. Maşallah olsun. Azər Lotareya'ya baxanlar, bu bayram axşamında udanlar, maşallah, pulları aparanlar yaxşı elədiniz. Çünki əgər bu günə qismətiniz məhz Azər Lotareya'dan idi, nə gözəl. Neynirsən orada nəfəs? Nə qayırsan orada? Mikrofonu yandırırsan. O mikrofon əbədi yanıb. Onu yandırmağa ehtiyac yoxdur. Elə mikrofonu götürmüsən əzizim. Gəl, gəl. Yaşla dolan gözlerine, gözlerim kurban. Gemli bakan bakışına, bu canım kurban. Ağlımı başımdan alan, o kara gözlerinin hasretin çektiğim yarın. Belagadasın ben Allah'ım.
Çok sağ ol nefes. O sevgine göre o kızların belə də qəlbini qırmadı. Qızlarım. Yox, mən vaxtını gözləyirdim də. Onların vaxtı gəlirdi. Ona görə dedim ki, vaxtı gəlsin, onları çağırım bərabər. Təşəkkür edirəm. Maşallah, hamısı əzbər oxuyurlar. Öpürəm sizləri. Sağ ol. Gözəl qızlarım var. Dedim axı evə. Dedim axı evə. Hara gedirlər? Canım sağ ol. Təşəkkür edirəm. Və qavalı elə-belə sənə təqdim etmədim. Bilirəm ki, xanəndəsən, gözəl səsin var. Mən bu bayramda da hamı bu dəqiqə televizor qarşısında bayram axşamı süfrə açıb insanlar dincəlir və mən çox istərdim səndən qəşəng bir canlı ifa olunur. Gözəl səsin var, ay xəyalı. Gəlsin o mikrofonu götür. Arada da onu belə-belə dedi, dıngıldat. İkisi bir arada bu dəqiqə. Bu dəqiqə bir sən üçün təşkil edərik. Mikrofonu üçün gətir bura. Niyə də olmasın? Niyə də olmasın? Ay, moment. Aha, verin onu mənə. Bu dəqiqə. Dərd budur mu? Budur mu dərd? Ay, sağ ol, et alın. Aha. Bahar gəlir göy çəmənə ya. İstəyirəm, görəm səni. Ətir saçır ya səmən. Saçır ya səmənlər ya, istəyirəm görəm səni. İnan uymaz könlüm ya da eşqin salıb məni oda, gecə yatıb yuxumda ya. Xəzər axşamında təşəkkür edirəm. Mən, Aydın, səndən axı bir şeir istəyirəm. Sən o sevgi dolu içindən. Hara gizlətdiniz mikrofonu? Buyur, əzizim. Qəşən şeirlərin var sənin. Çox belə yox, bir dört sətirdən ibarət. Olsun. Bir kupletdir. Yəni bir misra. Hə, bir misra. Bir bənd daha doğrusu. Bir bənd. Qarşılığa verilən sual kimi olan şeirdir. Deyir, sevgilim. Sevgilim, sən məni çox incidirsən. Bunlardan usanmaq gərək deyilmi? Deyirsən, ürəyim belə istəyir, bəs mənim ürəyim ürək deyilmi? Bəs deyil. Deyir, yox, nəfəs deyir, yox. Mən bayramlıq istəmirəm olsun, istəyirəm, dadımlıq olsun. Niyə ki, bu da elə bir bayramdır ki, burada sevgililər küsünlər, barışırlar, küsünlər, barışırlar. Nəfəs tələb eləyir, nəfəs deyir, davamı gəlsin. Bir daha. Bir daha. Gedir bizim axırımız hara kimi. Mən bu sevgini çəkmişəm bura kimi. Yenə yoxa çıxmısan şəkər bura kimi. Barışaq, barışaq, tez gəl, barışaq. Qoy bayram keçsin öz hərarəti ilə. Sevgi gözəlisti sədaqəti ilə. Çöldə tonqal yazsın hərarəti ilə. Biz də
sevgimizin hərarətiylə alışaq, alışaq, tez gəl, barışaq. Nərgiz gülümsən, səmənimsən mənim. Yazım, baharım, çəmənimsən mənim. Hər hara qaçsan da mənimsən, mənim. Oturaq, danışaq, tez gəl, barışaq. Tez gəl, barışaq. Şeiriyyatda şəkər bura sözünü eşitdi qulağım. Burada sizə bu sevgililər adından şəkər bura hədiyə. Təşəkkür edirəm. Nə gözəl idi. Həqiqətən, qoy yanına. Bərəkətli yerə də qoymaq olmur. Sən niyə bu qədər sevgiyə diqqət yetirirsən? Sənin üçün sevgi bizə ötəri deyil. Hər saniyən istəyirsən ki, o sevginin içində olsun nəfəs. Nədir bu belə? O sevgini ala bilmirsənmi? O sevgi sənə o qədər, istədiyin qədər ötürülmür. Elə bir haradasa o kəsatlığı çəkirsən. Belə deyim, atasının sevgisindən məhrum qalan qızlar mənim kimi sevgi düşkünü olurlar. Çünki hər bir xanım bir bəy sevəndə onu atasına bənzədir, sevir. Yəni, mən də hər halda belə düşünürəm ki, ata sevgisindən məhrum olmuşam. Tez məhrum olmuşam, ona görə də sevgi düşkünüyəm. Sevgi düşkünüsən. Bəs indi bu yaşda artıq o gözəlliyin, o təravətin, varmı o sevgini sənə yaşadan insan ki? Doğrudan da deyirsən, nə yaxşı ki, bu insan mənim həyatımdadır? O insan həyatda olsa da hər zaman onu deyə bilmirsən axı ki, nə yaxşı həyatımdadır. Çünki deyirəm axı, sən onu atandan əslində gözləmirsən. Hər bəy o sevgini sənə yaşada bilməz. Oh. Nə maraqlı bir yanaşma idi. Bəli. Hər bəy, ata, yəni doğrudan da əziz valideynlər, evladlarınızı sevin. Bəzən deyirlər, sevirəm, o qədər şey alıram ki ona. Bunu aldım, onu aldım, bunu əşya gəzdirmək o sevgi deyil. Bax, bir kişi öz qızını gəlin köçürdür. Atası bəyə deyir ki, sən mənim qızımı nə vaxtsa xoşbəxt etməsən, göndər yenə mənim qəbulumdur. Oho. Amma indiki bəylərə biraz naz eləyirsən. Aha. Deyir, məndən uzaq dur, sən yəni mənə görə deyilsən. İndi yerlər dəyişib də ona görə deyirəm, hər bəy atası kimi qızı çox istəməz. Mən yolda gələndə bir şey düşündüm. Aha. Yetişdirməli, hamımız həyatında olan bir şeydir. Hiss eləyirsiniz bəzən o xırda şeylər ki, vaydı biz xoşbəxt deyirik ya o şeylərlə. Biz onlarla artıq xoşbəxt ola bilmirik. Bilmirik. Bax, mən onu istəyirəm qayıt hərdən özümə ki, nə üçün mən məsəl üçün bir dənə blokun qabağından keçəndə, qoğalın iyi gələndə qəribə bir xoşbəxtçiliyi var idi onun. Və yaxud lap belə bir köklənək o tərəfə, nənəm gəldi deyib qışqırmaq, deyər, fikirləşirəm bəlkə uşaq dövrük, böyümüşük. Amma elə hissə bu günləri məsəl üçün də, kimin üçün deyik, mən bir dənə falan maşını alsaydım, çox sevinərdim, o bugün maşını alır da, heç nə dəyişmir. Və yaxud mən bir dənə həyatımın xoşladığım bir dənə, gözəl bir ev, baxçalı, onu da alırsan, görürsən, o xoşbəxtçilik deyil. Deməli, bilirsiniz biz nə üçün xoşbəxtçilik, o xırdaları ki itirmişik, o izuminka dilləri, laf cizgi, xırda, onlarla ki xoşbəxt ola bilməmişik, ona görə böyülər, onun böyük, yəni hədiyələr, məsəl üçün arzularımın dostu, ay Allah, mən 20 ildən sonra onu görsəm nə yaxşı olar. Bax, o hissləri qaytarmaq lazımdır. Hərdən mənə yazırlar ki, məsəl üçün o YouTube-da görsən, o rəy bölümündə, həmən bu qardaşı tanıyıram, bizdə kimi atdıq çayxanada oturub çay içir. Mən ora rahatam, orada, çox rahatam. Yox, orada... Əla bir şeydir ki. Bəli, bəli, onu necə deyim, qıraqdan görəm, o nə əcəb burada oturur, məsəl üçün burada belə daha zadəgan, daha belə keşkeşanlı yerlər var, məkanlar var ki, orada məsəl üçün bir çay içib, Nəlbəkinin altında 100 manat da qoyanlar var, elə məkanlar da var. Amma o, onun tadını vermir, oradan samovar sənə, evə girəndə bilirlər ki, ki, çayxanadan gəlmirsən, nəsən, samovarın o tüstüsü hopub üstümüzə. Yəni, o xırda şeylərdir, amma yenə deyirəm, mən o şeylərlə xoşbəxtəm və onu qoruyub saxlayabilirəm. Mən bir faktı deyim, deməli, o dedi nə ki, hər şeyi biz belə şişirdirik, hər şey super. Bax indi, bir dəfə avtomobil, ümumiyyətlə, satmışdım, qalmışdım avtomobilsiz və bir tədbirə çağırıblar məni. Elə oldu ki, tələm tələs, artıq gecikirəm, hansısa bir mağazanın açılışı idi.
Uşaqlardan, operator uşaqlardan birinden xayiş elədim ki, onlar məni filan yerə Memar Əcəmi tərəfdə idi, çox önəmli dedin. Apararsan, belirlədi ki, Mətan xan, mən də 07, yəni 07, dedim, mən şimdi istəyir, velosiped olsun, samakatla da gedərəm, mənim üçün fərqi yoxdur. Və mən o avtomobildən düşəndə 07-dən belirlədilər, Mətan xan, Jiqulidə gəzir, mən onu işittim, dedim, bəli, Jiqulinin nəyi pistir? Ali bab elə, siz məni istəyirsiniz ya mənim düşdüyüm hansısa gələcəyim avtomobildən. Yox, əgər dedim, o avtomobilə görsə, mən bu dəqiqə çıxıb gedərəm. Yox, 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 biz sadəcə təəccübləndik. Dedim, burada təəccüblənməyə heç bir şey yoxdur. İsmət Ana xanım, bildim, anlayıram, məsəl üçün, sən ulduzsan, sən biraz əl çatmaz olmalısan, sən... Ay, yox, ey. Yox, başa düşdüm, yəni bunlar, necə deyim, bu yolun, bu, belə deyək, irzin... Özünə görə öz qanunları var ki, sən ona riayət eləməlisən, bu düzdür. Bugün məsələn, elə mühitdə var ki, orada görünərsən, əl uzadarsan, sabah görərsən ki, çiynündədirlər. Elə tərəflərdə var. Amma bir az hərdən özünüzü silkəliyin, bir az hərdən bir, baxın da, yəni, biyoloji bir varlıq sözə, yəni sözdə, yəni, necə deyim, hən nə olsun? Talib, hansı oyunları oynuyordun uşaqlıqda? İndi bir misal da çəkəcəm. Bax, hansı uşaqlıqımız bütün qızlangaç oynuyordu, ortada qaldı, 7 şişə, nə bilim, 12 taxta. Nə oynuyorduq? Çilyağaç, gizlənbaz. Ay, sağ ol. Dava-dava. Aha. Ən çox dava-dava oynuyordu. Dava-dava. Mən nəyə... Amma indiki dövrdə ümumiyyətlə oyunlara marağım qəti yoxdur. Nə, nərdə oynayıram, nə domino. Vaxtım mı olur? Yox, indi səni demirəm, indiki uşaqlardan deyirəm mən. Uşaqlar oynamır. Yox, heç nə yoxdur. Çünki başqa, uşaq qınamıyam. Uşaqların başı nəyə qarşı? Yox, telefonu. Telefon da var. Mən bir şey deyim. Deyir, buyur, buyur, əzim. İnşallah qismət olsun, öz evlatlarım olsun. İnşallah. Bazım uşaqlar, qardaşım uşaqları. Həmişə mənə çox bağlılar. Aparam rayona gedirlər. Aha, orada telefonları alım əlindən. Baxırsam, oynuyorlar. Orada da oynuyorlar. Çünki telefona başı qarşı uşağa qınamaq lazım deyil. İndi, xəyalə, mahnı oxumaq istəmirsən. Dur, gəl oxu, görüm, nə oxuyacaqsan. Danışdıq, xatirələr. Bütün uşaqlığım yadıma düşdüm. Duet olsun. Ya, nə oruz? Duet gəlsin, duet gəlsin. Yaxşı ki, bu Novruz bayramı vardır Üz çevirib getmək olmur ki səndən Yollar məni sənə gətirib çıxardır Başqa yolum yoxdur ki onsuz da Gəl barışaq sənlə bu Novruzda Bundan sonra danışmaram sənlə Küstürmüsən barışmaram sənlə Sənlə bu Novruzda Bundan sonra danışmaram sənlə Küstürmüsən barışmaram sənlə Nərgiz gülüm sən, səmənim sən mənim Yazım, baharım, çəmənim sən mənim Allah səni məndən ötürü yaratmış Hər hara qaçsan da mənim sən mənim Ayrı yaşaya bilmərik onsuz da Gəl barışaq sənlə bu Novruzda İnanmıram ki barışım sənlə Könlümü al ki danışım sənlə Sözünde özgesi olmaz sevenin gözünde
yaşaya bilmərik onsuz da. Gəl barışaq sənlə bu Novruzda. İnanmıram ki barışım sənlə. Könlümü al ki danışım sənlə. Ayrı qala bilmərik onsuz da. Gəl barışaq sənlə bu Novruzda. Ayrı qala bilmərik onsuz da. Gəl barışaq sənlə bu Novruzda. Al, al, al. Bax, həmin zamanda biz də yumurta döyüşdürdük. Yaman döyüşdürürdük. Birinci talbudur, sonra mən. Özünüz döyüşürdünüz, hə? Bunlar özləri döyüşürdülər. Özləri bilmədim nə baş verir, nə baş verir. Talib niyə belə qalxdı bir dənə yağa? Az qala nəfəsin... Yo, mən uddum, mən uddum. Necə, uddum, necə? Uddum, bir dəfə uddum, bir dəfə mən uddum. Yalan deyim, əlteş. Yalan deyim. Bir dəfə o, bir dəfə sonra Beni bak, çat verir. Çatladı mı? Hə. Eksklüziv daha nə var, Talib? Boxçada, taxçada nə var oxumağa? Mən oxuyum. Yox, mən oxuyacam. Mən oxuyacam. Kim oxuyacaq? Talib, gəl oxu, əzizim. Gəl, gəl, canım sağ. Başına döndüyüm gülüzlü sona. Ömrüm ülük çağı yadıma düştü. Başına döndüyüm gülüzlü sona. Şairler vatanı bizim tarafla. Şairler vatanı bizim tarafla. Her zaman
qalıb. Nə qəşəng duet idi. Duetdirəm. Papuri idi. Çox sağ ol əziz. Oynadığı elə yerimizdəcə din gəldi həqiqətən də. Bugün 20 mart tarixi və bilirsiniz ki, yeni ilimizdir. Yeni ilimiz gəlir və adətən həmişə belə vaxtı kösü olur. Keçəl Yeniliniz mübarek. Yok, gezin tedbiri sen salmışam. Ya sen sahte babasan kız efendim. Niye? Biz bayram bayrama karışık da ona göre. Ha, eriyeceksen yeri geç. Sahte baba. Beni. Ne kışkır. Abi de kötü öngü bir sahte baba. Ne kışkırırsan. Ne, ne olur sesin özüne hoş gelir sahte baba. Dedim koy bayramı hamı hiç yerlesin de. Ben geldim ki deyip yeni ili sizinle qeyd edeyim. Ama gördüm ki yolkada nesar alamet kalmayıp. Sahte baba bizim hamımızın yüzüne bak. Baxdım. Gör bizim üzümüzdə, simamızda qış əhval ruhiyyəsi, o soyuq, o nə bilim, qar əhval ruhiyyəsi var. Qış olmasa ancaq bayram əhval ruhiyyəsi var. Bax, pırıl pırıl parıl deyir hamısı. Maşallah olsun. Həm belə, həm belə. Ay Şaxta baba, sən təsadüfən bileti səhv almışsan. Yəni sən Laplandiyaya getmək əvəzinə Xəzər axşamına bileti dəyişiblər. Başa düşürsən. Mənə dedilər bayramdır, mən də bayram çəkilişinə gəlmişəm. Da bu orada. Yox, siz Finlandiyaya getməliydiniz. Bura Azərbaycandır. Yəni daha doğrusu siz başqa yerə getməlisiniz. Bura nəyə gəlmisiniz siz? Oyna baba. Bayram təbrikinə. Oho. Ver, ver gəlsin. Hadi ver gəlsin. O olmasın, bu olsun. Saxta babanın boxçası gətirir hədiyə gətirir. Ay sağ ol. Saxta baba hədiyəni gətirmir. İndi ki canım şıdırğı hava çal şıdırğı Allah bu da bura. Bu bura girməyəcək. Yox, yerləşməyəcək. Yerləşər, yerləşər. Dayanı, ürəyim partlərdir. Kömək elə, talıb. Bunu yola salaq. Yox, sağ ol. Uşaqlardan, balada uşaqlardan soruşsaq, Şaxta baban çoxsan, kösanı keçəli. Hə. Şaxta baba deyəcəklər. Eləmi? Şaxta baba gətirir həmişə. Kösə keçəl, ver. Ay sağ ol. Doldurum. Yola sal. Yola sal getsin. Get, yola sal. İndi sen de ver. Kömeyle de. Get, get. Ya Meşedi. Şaxta babanı yola saldı. Devam şu yumurtasından git. Bir bayramımız mübarek. Sağ olun. Ben gidim oraya. Get, get. Bu kişi səhv düşüb. Şaxta baba səhv salıb. Ünvanı. Kışta gelmeye ve hiç kışta gelmemişti verilişimize. Bu sef salıp verilişimize. Öyle şey. Kanallara karışıyor. Kanallar karışıyor onu. Kanallar tamamıyla yazık kişi tenge nefes oldu. Ay nefes. Nice kıydın ay nefes. Gel oku kişi tenge nefes. Dur ev dur seni gördü elə bildi yol kazan. Sef saldı ben, seni. Ben uşaqlıqdan en çok sevdiğim talip demişken bu bayramlarda baş rollarda oynayan personajlardı da bunlar belə. Bunlardan ən çox sevdiyim Şaxta baba olubdu. Hə. Bizim Şaxta baba. Hədiyə gətirdiyinə görə yox, hədiyə gətirdiyinə görə yox. Oğlan kimdir? Prodüserimdir Rövşən bəy. Rövşən. Hə, deyir. Rövşən, özü yaxşı apar. Bayramdır. Mahnını ver. Hər birinizə təşəkkür edirəm. Veriliş də yekunlaşır. Yaxşı ki varsınız. Talib Tali, əzizim, bizim gözəlimiz Xəyalə və
Aydın çok sağ ol Esim. Aydın evet. Sani ve nefes. Uğurlarımız bol olsun. Ne diyeyim? Canım sana. Çok seviyorum seni. Ben de seni üreyim. Seni tebrik ederim. Xəzər TV-mizə ve bizlere. Sağ ol Esim. Güzel tamaşaçılarda çok görmesin. Çok sağ ol. Davetine göre var ol bayramımızda. Sağ ol. Mübarek olsun. Mübarek. Mübarek. Gittik.